Bura Azərbaycandır. Bakı vaxtı ilə saat 10-dur. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 10 buraxılışını Könül Məmmədova təqdim edir. Sabahınız xeyir, hörmətli tamaşaçılar. ASTV xəbərin saat 10 olan buraxılışını təqdim edirik. Ölkəmizdə aparılan uğurlu iqtisadi siyasət nəticəsində bugün ordu quruculuğuna, yeni silahların, texnikaların alınmasına, yeni döyüş birləşmələrinin yaradılmasına xüsusi önəm verilir. Məhz bu səbəbdən Azərbaycan ordusu müharibə dövründə qəhrəmanlıq və peşəkarlıq göstərən ordudan daha da güclüdür. İkinci Qarabağ müharibəsində xüsusi təyinatlı qüvvələr xüsusi peşəkarlıq və qəhrəmanlıq göstərmişdir. Bir çox hərbi əməliyyatların keçirilməsində onların xüsusi rolu var idi. Tüm bunları və müasir döyüş əməliyyatlarını nəzərə alaraq yeni komanda qüvvələrinin yaradılması mənim tərəfimdən bir vəzifə kimi qoyulmuşdur və bu vəzifə uğurla icra edilir. Ali Baş Komandanın tapşırığı əsasında yaradılan komanda qüvvələri bugün istənilən müasir döyüş əməliyyatlarını yüksək peşəkarlıqla həyata keçirmək üçün tam hazır vəziyyətdədir. Bu da Azərbaycan ordusunun regionda yenilməz ordu anlamını özündə ehtiva edir. İkinci Qarabağ müharibəsindən sonra ordu quruculuğu prosesi daha geniş vüsət almışdır. Təbii ki, işğal dövründə ordu quruculuğu bizim üçün bir nömrəli vəzifə idi. Və ordumuzun, bütün silahlı qüvvələrimizin, torpaqlarımızın azad olunması üçün hazırlıq işlərinə xüsusi önəm verilirdi. Və biz buna nail olduq. Vətən müharibəsi Azərbaycan dövlətinin tam zəfəri ilə yekunlaşmışdır. İkinci Qarabağ müharibəsindən sonra ordu quruculuğuna ali səviyyədə göstərilən diqqət bir daha onu göstərir ki, silahlı birləşmələrimiz bugün dünyanın ən elit orduları sıralarında özünə məxsus yerə malikdir. Kamil Eldaroğlu, ASTV Xəbər. Azərbaycanda akreditə olunmuş diplomatik korpus üzvlərinin Laçın şəhərinə səfəri başlayıb. Diplomatik korpus, o cümlədən hərbi attaşələr təyyarə ilə Zəngilan Beynəlxalq Hava Limanına eniş ediblər. Onlar buradan Laçın şəhərinə yollanıblar. Səfərdə 33 ölkə, 10 təşkilatdan ümumilikdə 60-a yaxın diplomat və hərbi attaşə iştirak edir. Qonaqlar Laçında aparılan yenidən qurma və abadlıq işləri ilə tanış olacaqlar. Səfərin son dayanacağı kimi xarici diplomatlar Zəngilanın Ağalı kəndinə gedəcəklər. Ötən gün Wagner silahlı qruplaşmasının rəhbəri Yevgeni Prigojin Rusiya Müdafiə Nazirliyinə qarşı mübarizə aparacağını bildirib. Onun Telegram kanalında yayılan səs yazısında Rusiya ordusu tərəfindən Wagner qruplaşmasının artilleriya atəşinə tutulduğu və döyüşçülər arasında ölənlərin olduğunu deyilib. Prigojin səs yazısında Müdafiə Naziri Sergey Şaygu ilə hesablaşmaq üçün 25 milli dəstəsi ilə Rostovdan Moskvaya yürüşə başladığını bəyan edib. Bildirib ki, biz Rostova daxil oluruq, qarşımıza çıxan hər şeyi məhv edəcəyik. Bundan sonra Rusiya Milli Antiterror Komitəsi məlumat yayaraq Prigojini qanunsuz hərəkətlərini dayandırmağa çağırıb. Stat. Yevgeni Prigojinin adından yayılan iddiaların heç bir əsası yoxdur. Bu bəyanatlarla əlaqədar Rusiya Federal Təhlükəsizlik Xidməti silahlı üsyana çağırış faktı ilə bağlı cinayət işi açıb. Biz qanunsuz hərəkətlərə dərhal son qoyulmasını tələb edirik, deyə bildirilib. Yaranmış vəziyyətlə əlaqədar Moskva və ətraf ərazilərdə bütün dövlət qurumlarının yerləşdiyi binalarda mühafizə xidmətlərinin gücləndirilmiş iş rejiminə keçdiyi bildirilir.
Rusya Prezidenti Vladimir Putin, Wagner silahlı qrupunun təsisçisi Yevgeni Prigojin ətrafında cərəyan edən situasiyadan xəbərdardır və bütün lazımi tədbirlər görülür. Bu barədə isə jurnalistlərə açıqlamasında Kremlin sözçüsü Dmitri Peskov məlumat verib. Наши командиры, наши солдаты, наши бойцы, добровольцы. Rusiya Hava Kosmik Qüvvələrinin komandanı ordu generalı Sergey Suravikin, Wagner silahlı qruplaşmasının döyüşçülərini silahlarını yerə qoymağa və daimi dislokasiya yerlərinə qayıtmağa çağırıb. Rusiyanın baş prokuroru Igor Krasnov, Prezident Vladimir Putin'e Wagner silahlı qruplaşmasının rəhbəri Yevgeni Prigojinin silahlı üsyan təşkil etmək cəhdi ilə bağlı açılan cinayət işi barədə məlumat verib. Bu arada Rusiya Federal Təhlükəsizlik Xidməti Wagner döyüşçülərini Prigojini tutmaq və düzəlməz səhvlərin qarşısını almaq üçün tədbirlər görməyə çağırıb. Əhməd Fikrətoğlu, Fərdə Abbasova, ATV Xəbər. Gecə saatlarında Rusiya hərbi qüvvələrinin Ukrayna paytaxtına hava zərbələri tələfat və dağıntıya səbəb olub. Raket qalıqlarının çox mərtəbəli binaya düşməsi nəticəsində 2 nəfər həlak olub, 8 sakin yaralanıb. Şəhər hərbi administrasiyası 20-dən çox raketin vurulduğunu açıqlayıb. Raketlərin qalıqları 24 mərtəbəli binanın 16, 17 və 18-ci mərtəbələrində yanğına səbəb olub. Yaşayış binasının yaxınlığında 40-a yaxın avtomobilə ziyan dəyib. Digər şəhərlərdə də partlayışlarla bağlı məlumatlar yayılıb. Lakin dağıntı və tələfat barədə hələ ki açıqlama verilmiş. Davam edirik. 30 ildə Birləşmiş Ştatlar Azərbaycan arasında əməkdaşlıq əlaqələri genişlənib. Bunu Birləşmiş Ştatların Azərbaycandakı səfirliyi ölkəsinin müstəqilliyinin elan olunmasının 247-ci il dönümü ilə əlaqədar təşkil edilən tədbirdə müvəqqəti işlər vəkili Hugo Guevara bildirib. O, Birləşmiş Ştatlar Azərbaycan münasibətlərindən söz açaraq bu əməkdaşlığın indi də müxtəlif istiqamətlərdə davam etdiyini vurğulayıb. Azərbaycanın Maliyyə naziri Samir Şərifov da ötən il Azərbaycan və Birləşmiş Ştatlar arasında diplomatik münasibətlərin 30-cu il dönümünün qeyd edildiyini diqqətə çatdırıb. Azərbaycan Respublikasının prezidenti cənab İlham ümidvarıq ki, Amerika Birləşmiş Ştatları Cənubi Qafqaz regionunda uzun müddətli sülh və təhlükəsizliyinin bərqərar edilməsi, Azərbaycanın işğaldan azad edilmiş ərazilərinin yenidən qurularaq ölkə iqtisadiyyatına reinteqrasiyasını və tarixi torpaqlarımıza böyük qayıdışın təmin olunmasına yönəlmiş Azərbaycan dövlətinin səylərini bölüşür və dəstəkləyəcəkdir. Dövlət Pedagoji Universiteti və George Washington Universitetinin birgə ikili diplom magistr proqramının ikinci məzun buraxılışı keçirilib. Pedagoji Universitetinin rektoru Cəfər Cəfərov qeyd edib ki, proqram çərçivəsində ötən il ilk məzun olan 22 nəfər hazırda iqtisadiyyatın müxtəlif sahələrində, eləcə də ictimai sektorda uğurla fəaliyyət göstərir. Bu il isə daha 19 məzun proqramı başa vurub. George Washington Universitetinin təhsil və insan inkişafı məktəbinin professoru Colin Green də məzunları təbrik edib. Məktəbin dekanı Michael Foyer'ın video təbriki nümayişi olunub. Elm və Təhsil Naziri Emin Əmrullayev bildirib ki, son 5 ildə Azərbaycan universitetləri ilə nüfuzlu xarici universitetlər arasında ikili diplom proqramlarının icrası nəticəsində yüzlərlə gəncə ölkəni tərk etmədən dövlət hesabına nüfuzlu universitetlərdə təhsil almaq imkanı yaradılır. Sonda təhsil siyasəti və idarə etməsi ikili diplom magistr proqramı məzunlarına fəxri diplomlar təqdim olunub. Muğam Aləmi 6-cı Beynəlxalq Musiqi Festivalı çərçivəsində növbəti konsertlər Şuşada keçirilib. Festival iştirakçıları Şuşadakı tarixi memarlıq abidələrini də ziyarət edib. Mədəniyyət paytaxtında olan əməkdaşımız Vüsalə Məmmədzadə qonaqların təəssüratlarını öyrənib. Konsert proqramından ən maraqlananlar və iştirakçıların təəssüratları sıradakı video materialda. Beynəlxalq muğam müsabiqəsi, elmi simpozyumlar, ustad dərsləri, muğam saatları, konsertlər bir sözlə. Muğam aləmi 6-cı Beynəlxalq Musiqi Festivalı bütün muğam sevərləri Türk dünyasının mədəniyyət paytaxtı Şuşaya gətirdi. Bu dəfə qonaqları Şuşa qarşıladı. Muğam aləmi 6-cı Beynəlxalq Musiqi Festivalı zəngin konsert proqramı ilə mədəniyyət paytaxtında davam etdi. Çox gözəl hazırlıq gedib burada, mən baxıram, biz bayaqdan, yəni, öbürlərə də belə göz gəzdirdik, baxdıq, hamısı gözəldir.
Amma həqiqətən də qürur vericidir. Yəni hər Şuşa gəlişimiz bizim elə toy bayramdır. Festival iştirakçıları səfər çərçivəsində Şuşanın gəzməli görməli yerlərini də ziyarət etdilər. Tarixi və memarlıq abidələrinin bərpadan sonraki vəziyyəti ilə tanış oldular. Ekskursiya Üzeyir Hacıbəylinin heykəli ilə başladı. Qonaqlar Qoşa Qala divarları, Xalça Muzeyi, Gövhər Ağa Məscidi və Mir Mövsüm Nəvvabın ev muzeyini gəzdilər. Türkiyə, Böyük Britaniya, Əfqanistan, İraq, İsrail, Misir, Özbəkistan, Yunanistan və digər ölkələrdən gələn nümayəndələr Şuşa ilə bağlı xoş təəssüratlarını da bölüşdülər. 7 ildir ki, muğam musiqi janrı ilə tanışam. Azərbaycanlı olan insanlar mənə muğamın vətəninin Şuşa olduğunu deyib. Şuşaya gəldiyimə görə çox həyəcanlıyam. Buranın tarixini gəlib öz gözlərimlə gördüyümə görə çox qürurluyam. Mən Şuşanın niyə bu qədər dəyərli olduğunu başa düşdüm. Əfqanistandan gəlmişəm. Azərbaycanda olduğuma çox şadam. Möhtəşəm festivaldır. Muğamınızı çox bəyənirəm. İnsanlarınız çox dost canlı, mehribandılar. İlk dəfədir ki, Azərbaycandayam. Bura ayaq basdığım ilk andan doğmalıq hiss etdim. Festivalın diqqətimi cəlb edən əsas cəhəti isə gənc xanəndələrin milli musiqiyə olan marağıdır. Bu, həm də keçmiş irsin gələcəyə ötürülməsidir. Heydər Əliyev Fondu və Mədəniyyət Nazirliyinin təşkilatçılığı, Elm və Təhsil Nazirliyinin, Azərbaycan Milli Konservatoriyasının dəstəyi ilə baş tutan festival çərçivəsində incəsənət xadimləri eyni vaxtda Şuşadakı Yaradıcılıq Mərkəzi və Xurşudbanın Atavanın evinin qarşısında bir-birindən maraqlı musiqi nömrələri təqdim etdilər. Bizim Azərbaycan muğamımıza verilən, xalq musiqimizə verilən böyük dəyərdir, böyük sevgidir. Bu çox gözəldir. Mən sevinirəm ki, hamımız, hər birimiz ürəyimizin gələn hisslərini sözümüzlə, musiqimizlə, xalqımızla paylaşırıq və qələbəmizi musiqi diliyilə xalqımıza çatdırırıq. Bülbülün ev muzeyinin həyətində və Qarabağ otelinin qarşısındakı parkda isə konsert proqramı təqdim olundu. Yaşa Azərbaycan, Qarabağ, Şuşanın dağları mahnıları, mahur, rast, segah təsnifləri qonaqlarla yanaşı Şuşa sakinlərinin də zövqünü oxşadı. Hər şey çox gözəldir, sevincimin həddi tutu yox. Bugünkü festival çox gözəl keçdi və əsərim haqqında danışmaq istəyirəm. Bu əsərdə yaşanmışlıq var. Mənim valideynlərim 1992-ci ildə Şuşada Cıdır düzündə bu şəkildə köçkün olmuşdurlar. Amma 2020-ci ildə Şanlı Ordumuz sayəsində Zəfər Yallısı getmişdir həmin Cıdır düzündə. İlk dəfə 2009-cu ildə keçirilən Beynəlxalq Muğam Festivalı böyük uğur qazanıb və elə o gündən Muğam Aləmi Beynəlxalq Musiqi Festivalı Azərbaycanın musiqi həyatında mütəmadi olaraq keçirilən geniş miqyaslı mədəni hadisəyə çevrilib. Vüsalə Məmmədzadə, Nicat Qasımov, Kamran İsayev, Gülnas Hacıyeva, Seymur Novruzov, Xavər Zayrova, ASTV Xəbər. Hörmətli tamaşaçılar, xəbər verdiyimiz kimi ötən gün Wagner silahlı qruplaşmasının rəhbəri Yevgeni Prigojin Rusiya Müdafiə Nazirliyinə qarşı mübarizə aparacağını bildirib. Rusiya Müdafiə Nazirliyinin ikinci helikopterinin vurulduğunu da açıqlayıb. Wagner özəl hərbi dəstəsi Moskva şosesində onlara hücum edən helikopteri məhv edib. Biz indi Rusiya paytaxtına bağlanırıq. Son məlumatları xüsusi müxbirimiz Zakir Musayev çatdıracaq. Hər vaxtınız xeyir Zakir, hazırda vəziyyət necədir? Hər vaxtınız xeyir. Bəli, artıq məlum olduğu kimi ötən gecədən bütün Rusiya ərazisindən həyəcanlı xəbərlər gəlməkdə davam edir. Buna səbəb isə artıq sizin də qeyd etdiyiniz kimi Wagner silahlı qruplaşmasının rəhbəri Yevgeni Prigojinin Rusiya Müdafiə Nazirliyinə qarşı mübarizə aparacağını və 25 minlik ordu ilə Moskvaya doğru hərəkət etdiyini bildirməsi olub. Qeyd edim ki, dünən gecədən və elə indi bu saata qədər Moskvada təhlükəsizlik tədbirlərinin gücləndirilməsinə yönəlmiş antiterror tədbirləri həyata keçirilir. Moskva meri Sergey Sobyaninin sözlərinə görə yollarda əlavə nəzarət tətbiqi edilibdir və ictimai tədbirlər məhdudlaşdırıla bilər. Moskva vilayəti də təhlükəsizlik tədbirləri gücləndiribdir. Qubernator Andrey Vorobyov Moskva vilayətinin cənubunda şəxsi nəqliyyatla səyahət etməkdən çəkinməyi xahiş edib. O yollarda əlavə yoxlamaların da olacağı barədə məlumat veribdir.
En son məlumata görə Wagner özel hərbi dəstəsi Moskva şosesində onlara hücum edən helikopteri məhv edibdi. Elə bu xəbəri Wagner şirkətinin rəhbəri Yevgeni Prigojin bildiribdi. Stat. Hər kəsə bir daha xəbərdarlıq edirəm. Biz bunu təhlükəsizlik kimi qəbul edib. Ətrafda hər şeyi məhv edəcəyik. Bizi məhv etmək olmaz. Hədəflərimiz var, hamımız ölməyə hazırıq. 25 min döyüşçünün hamısı ölməyə hazırdır. Statın sonu. Wagner özel hərbi şirkətinin rəhbəri Yevgeni Prigojin öz Telegram kanalında həmçinin bildirir ki, bölmələr bütün istiqamətlərdə Rusiya dövlət sərhədini keçibdi. Biz Rostova daxil oluruq, qarşımıza çıxan hər şeyi məhv edəcək. Daha da irəli gedərək sona qədər gedəcək deyə Prigojin vurğulayıbdı. Yeri gəlmişkən artıq Qazaxıstanın Rusiyadakı səfirliyi həmvətənlərinin mövcud təhlükəsizlik təhdidləri səbəbindən Rusiyanı Ukrayna ilə həmsərhəd bölgələrinə səfərlərdən çəkinməyə çağırıbdı. Voronej vilayətində də bütün ictimai tədbirlər ləğv edilibdi. Vətəndaşlar olduğu yerlərdə qalmağa çağırılır. Müxtəlif telegram kanallarda isə bir neçə dəqiqə sonra Rusiya Prezidenti Vladimir Putinin xalqa müraciət edəcəyi barədə də xəbərlər yayılıbdır. Elə indi aldığımız məlumata görə artıq Vladimir Putinin xalqa müraciətini Rusiya Prezidentinin sözcüsü Dmitri Peskov da təsdiq edibdir. Belə bu saatda hələlik bu qədər, sözsüz ki, gedişatı gözləyirik və Moskvadan sözü yenidən studiya Bakıya ötürürük. Söz yenidən sizdədir. Təşəkkür edirəm Zakir ətraflı məlumat üçün. Ermənistanda ictimai, siyasi, iqtisadi böhran davam edir ölkədə. Hökm sürən işsizlik, məmur özbaşınalığı, etiraz aksiyaları küçə yürüyüşləri ilə nəticələnir. Bu dəfə Uluxanlı Vedibasar mahalında kənd təsərrüfatı ilə məşğul olan fermerlər aksiya keçiriblər. İrəvandan cəmi 17 kilometr uzaqlıqda yerləşən Uluxanlı bölgəsində kənd təsərrüfatı ilə məşğul olan bir qrup narazı kütlə etiraz əlaməti olaraq İrəvan-Uluxanlı Arazdəyə magistral yolunu bağlayıblar. Etirazçılar bildiriblər ki, baş nazir Nikol Paşinyan və kənd təsərrüfatı naziri Gevorg Haryan onların şikayətini dinləyənə dək aksiyanı davam etdirəcəklər. Fermerlərin sözlərinə görə topladıqları məhsulları bazara çıxarmaqda bir çox süni maneələrlə üzləşirlər. Sahələrdə ərik və gilas ağaclarında məhsullar məhv olur. İrəvan bazarlarında məhsul satmaq üçün mütləq xüsusi icazə olmalı, ya da ki, bazardakı dəllallarla qiymət razılaşdırılmalıdır. Digər bir problem də fermerlərin məhsulu Rusiya bazarına çıxarması ilə bağlıdır. Bunun üçün onlar yuxarı Lars sərhəd nəzarət buraxılış məntəqəsinə keçməlidirlər ki, hazırda bu yolda müvəqqəti təmir işləri ilə əlaqədar bağlıdır. Ermənistanın kənd təsərrüfatı nazirinin sabiq birinci müavini Aşot Araturyanın qənaətincə, fermerlərə banklar tərəfindən verilən məbləğlərin faiz dərəcələri çox yüksəkdir. Kredit müddəti isə qısadır. Hökumət başçısı kənd təsərrüfatı sahəsində çalışanlara subsidiyaların verildiyini, güzəşli şərtlərin olduğunu desə də, bu belə deyil. Ermənistanda işsizlik də etiraz aksiyalarına səbəb olan amillərdəndir. Son bir ildə işsizlik 7% artaraq 33% çatıb. Bu səbəbdən də orta hesabla bu ölkəni hər ay 100 ailə birdəfəlik olaraq tərk edir. Ölkədən gedənlər arasında gənc ailələr üstünlük təşkil edir. Aydın Arazdəyənli, Günay Bünyatzadə, Röya Qarabağlı, ASTV Xəbər. Polşada 3-cü Avropa oyunları davam edir. Yarışın 4-cü günündən sonra 57 dəst medal öz sahibini tapıb. Siyahıda Azərbaycan millisi əvvəlki kimi 10-cu pilləyə şərikdir. Komandamızın hesabında 5 medal var. Onlardan ikisi qızıl, biri gümüş, ikisi isə bürünç əyarlıdır. Hazırda oyunların keçirildiyi məkana bağlanırıq. Əməkdaşımız Vüqar Nəzərov bizə daha ətraflı məlumatı çatdıracaq. Salam Vüqar, buyurun, söz sizdədir. Sabahınız xeyir olsun. Polşada keçirilən Avropa oyunlarının bugün 4-cü günüdür. Ötən gün isə komandamız üçün uğurlu bir gün oldu və idmançılarımız 4 müxtəlif əyyarlı medal qazandılar ki, bunların da biri qızıl oldu və İrina Zaretska karate yarışlarında bütün rəqiblərinə qalib gələrək fəxri kürsünün ən yüksək pilləsinə qalxdı.
Karateçilerimizden hemçinin Asiman Qurbanlı bürünç medal kazandı. Ümumiyyətlə karate yarışları artık Avropa oyunlarında başa çatıb və qeyd edək ki, karate üzrə millimizin üzvləri yarışları 2 qızıl və 1 bürünç mükafatla yekunlaşdırdılar. Bundan əvvəlsə yarışların ilk günündə isə Turalı Ağalarzadə bütün rəqiblərinə qalib gələrək çempion titulunu yələnmişdi. Həmçinin ötən gün taekwondo yarışlarına da start verildi və qeyd edim ki, taekwondo yarışlarında da komandamız 2 medal kazandı və Səyyad Dadaşov bütün rəqiblərinə qalib gəldi və finalda mübarizə apardı, əzimkar mübarizə apardı. Lakin görüşün yekunlaşmasına 8 saniyə qalmış. Bəlkə də hakimlərin bir qədər müəmmalı, belə desək, bəlkə də qərəzli qərarları komandamızın üzvünün qızıl medaldan məhrum etdi. Buna baxmayaraq, yenə də Səyyad Dadaşov ən azından gümüş mükafatla turniri başa vurmağı bacardı. Həmçinin karate taekwondo yarışlarında komandamızın digər üzvü Qaşım Maqomedov isə yarışların bürünc mükafatına layiq görüldü. Eyni zamanda ötən gün boks yarışları da keçirildi və Malik Həsanov 8-də 1 final mərhələsinə adladı. Qeyd edim ki, bugün də yarışların proqramı zəngindir və idmançılarımız bugün də yarışlarda mübarizə aparacaqlar. Taekwondo yarışlarında mübarizə aparacaqlar. Yeri gəlmişən elə məhz biz taekwondo yarışlarının keçirildiyi Krnitsa Zdrój şəhərindəyik və bu şəhər bir qədər turizm bir bölgəsinin tərkibində olan bir şəhərdir, balaca bir qəsəbədir və burada əsasən dağ idmanı növləri üzrə yarışlar formalaşıb, əsasən qış idmanı növləri formalaşıb və təşkilatçılar da məhz yarışı, taekwondo yarışlarını Krnitsa Zdrój şəhərinə salıblar ki və bura gələn turistlər də bir qədər də bu şəhərin dünyaya tanıtmasında bir əhəmiyyətli rol oynaya bilər. Taekwondo yarışlarında bəli bugün bir idmançımız var, Cavad Ağayev taekwondo yarışlarında Bakı vaxtı ilə saat 13:36-da nəzərdə tutulub Cavad Ağayevin döyüşü. Bundan başqa boksçularımızın bugün 3 boksçularımız ringə çıxacaq və hər 3 boksçumuzun döyüşləri axşam proqramına nəzərdə tutulub. Zeynəb Rəhimova qadınların mübarizəsində mübarizə aparacaq. Murad Allahverdiyev və Alfonso Dominguez və hər 3 boksçumuz mübarizəyə 16-da bir final mərhələsinə start verəcək. Həmçinin bugün atıcılıq yarışları başlayacaq Bakı vaxtında saat 11-də və həm qadınların həm kişilərin mübarizəsinə skit növündə İdmançılar hədəfləri dəqiq nişan almağa çalışacaqlar və eyni zamanda qadınlarından ibarət komanda üzvləri Nəzrin Səmədova, Nigar Nəsirova və Nəzrin Abbaslı komanda yarışlarında ölkəmizi təmsil edəcək. Medal sıralamalarına gəldikdə isə hələlik komandamız ilk onluqda qərarlaşır və ilk onluğu tamamlayır. Komandamız hesabında 2 qızıl, 1 gümüş və 2 bürünc mükafatla komandamız ilk onluqda qərarlaşır. Hələlik isə mənim Krnitsa Zdrój şəhərinə çatdıracağım bunlar idi və yarışların gedişatı və idmançılarımızın nəticələri barədə növbəti xəbər buraxılışlarında məlumat verməyə çalışacağım. Yenidən söz sizədir, buyurun. Təşəkkür edirəm ətraflı məlumat üçün. Mingəçevirdə yaşlı bir qadın köməksiz vəziyyətdən xilas edilib. Təmirdə olan bir mərtəbəli obyektin zirzəmisinə düşən qadının xilas etmə əməliyyatına yanğından mühafizə dəstəsinin qüvvələri cəlb edilib. Məlum olub ki, 1951-ci il təvəllüdlü qadın dərinliyi 2 metr olan zirzəmidə köməksiz vəziyyətdə qalıb. Yanğın söndürən xilas edicilər müvafiq vasitələrdən istifadə etməklə vətəndaşı zirzəmidən çıxararaq təcili tibbi yardım briqadasına təhvil veriblər. Ötən gün axşam saatlarında yağan güclü yağış nəticəsində Qazax rayonunun Coğaz çayında suyun səviyyəsi normadan artıq qalxıb. Nəticədə Nərimanov küçəsinin bir hissəsini sel suları basıb. Görülən tədbirlər nəticəsində suyun qarşısı alınıb. Hələli isə bu qədər. Hadisələrin inkişafını ASTV Xəbərin növbəti buraxışlarında da izləyə bilərsiniz. Salamat qalın.